Prezident İlham Əliyev Azərbaycan Respublikası Təhsil Nazirliyinin fəaliyyətinin təkmilləşdirilməsi və Azərbaycan Respublikasında bir sıra dövlət orqanlarının strukturunun optimallaşdırılması və idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 17 yanvar tarixli 479 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Azərtaş xəbər verir ki, fərmana əsasən Təhsil Nazirliyinin tabeliyində olan akkreditasiya və nostrifikasiya idarəsi Təhsil Nazirliyinin tabeliyində publik hüquqi şəxs statusu olan təhsildə keyfiyyət təminatı agentliyinə çevrilmə yolu ilə yenidən təşkil ediləcək. Fərmanla təhsildə keyfiyyət təminatı agentliyinin nizamnaməsi təsdiq edilib. Təhsil Nazirliyinə publik hüquqi şəxslər haqqında Azərbaycan Respublikası qanununun 8.2-ci maddəsində publik hüquqi şəxsin təsisçiliyinin səlahiyyətlərinə aid edilmiş digər məsələlərin həlli, Nazirlər Kabinetinə isə dövlət qeydiyyatına alındığı gündən 2 ay müddətində agentliyin inzibati binada təmin olunması üçün müvafiq tədbirlər görmək, zəruri maliyyə və maddi texniki təminat məsələlərini həll etmək tapşırılıb. Təhsil Nazirliyi agentliyin dövlət qeydiyyatına alınması üçün bu fərman qüvvəyə mindiyi tarixdən 3 gün müddətində hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydada İqtisadiyyat Nazirliyinə müraciət etməli, agentliyin strukturunu, işçilərin say həddini və əmək haqlarını 2 ay müddətində Nazirlər Kabineti ilə razılaşdırmaqla təsdiq etməlidir.